Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız iqtisadçı ekspert Natiq Cəfəridir. Natiq bəy, xoş gəlmişsiniz. Studiyamıza salamlayırıq sizi. Natiq bəylə biz sosial və iqtisadi vəziyyət barəsində danışacağıq. Natiq bəylə əvvəlcə ondan başlayaq ki, ötən gün bir məlumat yayıldı. Azərbaycanda həyat səviyyəsinin yenə də aşağı düşdüyü barəsində məlumatlar var idi. Necədir həyat səviyyəsi Azərbaycanda? Burada iki məsələni bir-birindən ayırmaq lazımdır. Birincisi, Azərbaycanda orta aylıq əmək haqqı, minimum əmək haqqı, yaşayış səviyyəsi, minimum tələbat zəmbili. Bunların hesablanma qaydasında ciddi problemlər var. Çoxdan, yəni Sovetdən qalma metodologiya əsasında bir çox hallarda bunlar hesablanır. Hətta bu hesablamalara yeniliklər son 10 ildə dünya praktikasında qəbul olunmuş yeniliklər belə daxil olunmur. Məsələn, yaşayış minimumu hesablanarkən bir çox Avropa ölkələrində və dünya ölkələrində hətta internetə xərclərən vəsait də nəzərə alınır, dincəlmə xərcləri nəzərə alınır, insanın ay ərzində hər hansısa bir mədəni tədbirlərdə iştirak edib edə bilməməsi nəzərə alınır. Yəni, bütün bu parametrlərə görə Azərbaycanda hətta köhnə qaydalara, köhnə indikatorlara görə hesablanmalar aparılsa belə, həyat səviyyəsinin aşağı düşməsi artıq bir tendensiya halını alıb. Bunun da çox, əslində çox məlum səbəbləri var. İki devalvasiyadan sonra Azərbaycanda həm qiymətlərin artımı, çünki rəsmi rəqəmlərə görə inflyasiya 10%-i keçdi, yəni iki rəqəmli oldu, həm banklarda olan problemlər kreditləşməni dayandırdı demək olar ki, Azərbaycan əhalisinin də böyük əksəriyyəti illərdir məhz kreditlər hesabına bir yaşayış düzəni yaratmışdı özünə. Digər səbəb isə iş yerlərinin qapanması, gəlirlərin azalması, maaşların azalması. Bütün bunlar təbii ki, birbaşa təsir göstərir bu rəqəmlərə və hətta rəsmi rəqəmlərə belə baxdıqda görürük ki, həyat səviyyəsinin azalması artıq bir tendensiya halını alıb ki, bu da bu çox acınacaqlı və təhlükəli bir haldır aslında. Həyat səviyyəsini yüksəltmək üçün nə etmək lazımdır Azərbaycanda? Təbii ki, Azərbaycanda dünyanın hər hansı bir ölkəsində həyat səviyyəsinin yüksəlməsi bir neçə fundamental parametrlərlə hesablanır. Bu, həm gəlirlərin səviyyəsinin artması, səhiyyə xidmətinin yaxşılaşması, təhsil xidmətinin yaxşılaşması, insanların qazanclarının artması və bu qazancının real gəlirlərlə özündə ehtiva etməsi. Çünki bir çox hallarda, məsələn, Azərbaycanda belə bir məlumatlar da yayılır ki, hər hansı bir sahədə əmək haqları 7% artıb. Amma inflyasiyanın da, rəsmi inflyasiyanın 10%-dən artıq olmasını nəzərə alsaq, deməli, bu artımı inflyasiya çoxdan yeyib. Hətta real gəlirlərdə artım yox, azalma müşahidə olunur. Yəni, bunun üçün çox bəsit şeylər lazımdır əslində. Azərbaycanda rəqabətli mühit olmalıdır ki, insanlar özlərinə iş qura bilsinlər. Rəqabətli mühitdən əlavə hüquqi müstəvidə olan problemlər həll olunmalıdır ki, biznes dayanıqlığı artsın, kiçik və orta sahibkarlıq inkişaf eləsin. Azərbaycanın ənənəvi güclü olduğu sahələr inkişafı, dinamikası artsın, kənd təsərrüfatında, tikinti sektorunda bir tərpəniş olsun. Yəni, insanların rifah halının yüksəlməsi üçün iqtisadiyyatın çarxları daha sürətlə dönməlidir. İnsanlar daha çox gəlir əldə etməlidir, daha çox qazanc əldə etdikləri zamanı isə daha çox həyat səviyyələrinin yüksəlməsinin şahidi olurub. Amma çox təəssüf ki, Azərbaycanda son illər qurulmuş model çox bəsit idi, həddindən açıq primitiv idi və indiki böhranlı zamanda bu model artıq işləmir. Yəni, insanlar Azərbaycanda çox təhlükəli hallardan biri o idi ki, işlə təmin olunmuş insanların, yəni 1,7 milyona yaxın insan əmək fəaliyyəti ilə məşğuldur. Bunun 900 mini, yəni yarıdan çoxu büdcədən maliyyələşən təşkilatlarda çalışırdı. İndi büdcədə problem yarandıqca həmin insanların ya ixtisar olunması, ya maaşların azalması müşahidə olunur ki, bu da insanların həyat səviyyəsinə birbaşa təsir göstərir. Həyat səviyyəsindən söhbət düşmüşkən yayılan məlumatlardan biri də odur ki, Azərbaycanda adam başına düşən borcun dəyəri ilbəil artır. Bu nə ilə əlaqədardır? Manat ekvivalentində həddindən artıq ciddi artım müşahidə olunur. Məsələn, iki devalvasiyadan qabaq manatın 0,78 qəpik olduğu zamanı dollarla, yəni valyuta ilə olan borclarımızın manatla ekvivalenti, manatla ifadəsi daha aşağı göstəricilərə gətirib çıxarırdı. O zaman təqribən Azərbaycanın dövlət borcu cəmi 6,8-7 milyarda yaxın idi. Bu da manat ekvivalentində 6 milyarddan da aşağı bir rəqəmə dək gəlirdi, bərabər olurdu. İndi isə
həm dollar bahalaşıb, yəni 2 dəfədən çox Azərbaycanda manatın dəyərdən düşməsi prosesi oldu. Həm də çətinliklərdən çıxış üçün Azərbaycan hökuməti ciddi iqtisadi və hüquqi islahatlar aparmaq əvəzinə çox böyük məbləğdə borclanmağa getməyə üstünlük verdilər. Və son zamanlar Azərbaycanda borclanma səviyyəsinin kifayət qədər sürətlə artması çox təhlükəli bir tendensiya halını alıb. Məsələn, 2 il bundan öncə, 2014-cü ildə Azərbaycanın dövlət borcu ümumdaxili məhsula nisbətən cəmi 8% idi və bu doğrudan da çox gözəl bir göstərici sayılırdı. İndi isə Azərbaycanın konsolidə olunmuş borcu, yəni həm dövlət borcu, həm dövlət zəmanəti ilə götürülmüş borclar, həm də kommersiya təşkilatlarının götürdüyü borcların cəmi ümumdaxili məhsulun az qala 60%-nə çatır. Yəni, birdən-birə çox böyük, yüksək sıçrayışla artım müşahidə olunur və hələ də borclanma davam edir. Yəni, Azərbaycan hökuməti, bizdə olan məlumata görə, bir neçə beynəlxalq strukturlarla, o cümlədə Dünya Bankı ilə, Beynəlxalq Valuta Fondu ilə, Avropa Rekonstruksiya və İnkişaf Bankı ilə, Asiya Bankı ilə çox böyük məbləğlərlə borc alınması haqqında danışıqlar aparır. Söhbət təqribən 10 milyard dollardan gedir. Yəni, bütün bu layihələr də əgər nəzərdə tutulmuş qaydada həyata keçiriləcəksə, Azərbaycanda borclanma səviyyəsi kifayət qədər yüksək həllərə çatacaq və adam başına düşən borc da təbii olaraq həm manat ekvivalentində, həm də valyuta ekvivalentində kifayət qədər sürətlə artacaq və ümumdaxili məhsula düşən borc payı artıq təhlükəli həllərə doğru gedəcək. Yəni, əgər bu 10 milyardlıq borcların hamısı veriləcəksə yaxın zamanda, Azərbaycanın ümumdaxili məhsulu qədər xarici borcu da yaranacaq ki, bu da çox təhlükəli bir haldır. Nəyə görə aparılır bu borclanma? Azərbaycanda iqtisadi çətinliklərin olması heç kimə sirr deyil. Təbii ki, neftin qiymətinin düşməsi büdcədə problemlər yaratdı. Azərbaycan hökumətinin illərdir tənbəl öyrətmişdi bahalı neft. Yəni, Azərbaycan hökuməti digər gəlir mənbələri yaratmadan və neftin qiymətinin həmişə belə yüksək olacağını, yəni 100 dollardan yuxarı olacağını düşünərək alternativ mənbələr hazırlaya bilmədilər. Ölkə böhrana hazırlıqsız yaxalandı və neftin qiymətinin düşməsi təbii ki, həm ölkənin xarici öhdəliklərinin yerinə yetirilməsində problem yaratdı, həm daxili öhdəliklərinin yerinə yetirilməsində problem yaratdı. Çünki ölkə büdcəsinin birbaşa təqribən yarısı və yaradan da biraz çoxu birbaşa neftdən asılı idi. Dolayı asılılıqları da hesablasaq, təqribən 75-80% ölkə büdcəsinin neftdən asılı idi. Və neftin qiymətinin düşməsi gəlirləri aşağı çəkdi, amma Azərbaycanın öhdəlikləri getdikcə artır. Əsas öhdəliklərdən biri də Cənub Qaz Dəhlizi layihəsi çərçivəsində Azərbaycanın üzərinə götürdüyü öhdəliklərdir. Həm Şahdəniz 2 yatağında, həm TANAP layihəsində, həm TAP layihəsində Azərbaycan kifayət qədər böyük öhdəlikləri var və bu öhdəlikləri maliyyələşdirmək üçün daxili resurslar kifayət etmir. Və ona görə də Azərbaycan hökuməti xarici borclanma hesabına öhdəliklərini yerinə yetirməyi düşünür ki, bu da dediyim kimi o layihələrində uzun müddətli olduğunu nəzərə alaraq, yəni ən azı 15-20 il o layihələrdən Azərbaycan gəlir götürməyəcəyini nəzərə alaraq, təbii ki, bu borclanma Azərbaycana bir dövlətinə, Azərbaycan xalqına o cümlədən bir yük olaraq çiyinlərinə oturur. Belə çıxır ki, Azərbaycan öz yorğanına görə ayağını uzatmır. Bu qədər illər ərzində Azərbaycana gələn neft pulları və yaxud da ki, digər gəlirlər, onlar haradadır? Niyə onlardan istifadə olunmur və yaxud da ki, onlar yoxdurmu? Əslində, Azərbaycan bir müddət öncə, yəni bir neçə il bundan öncə neftin qiymətləri kifayət qədər yüksək səviyyədə olanda gəlirləri kifayət qədər yuxarı idi. Yəni, məsələn, 2008-ci ildin Azərbaycanda dövlət büdcəsi cəmi 9 milyard idi. Həmin il Azərbaycana 21 milyard dollar vəsait daxil oldu. Yəni, kifayət qədər böyük məbləğdə vəsaitlər daxil olurdu. Və 2000-ci illərdən üzübəri, yəni böyük neft pulların gəlməsindən üzübəri Azərbaycana təqribən 130 milyarda yaxın vəsait daxil oldu. Amma bu vəsaitin xərclənməsi təbii ki, həm büdcənin formalaşmasında bu vəsaitdən istifadə olunurdu, həm də böyük layihələr həyata keçirilirdi, infrastruktur layihələri, həm yolların çəkilməsi, elektrik və enerji alt infrastrukturunun yaradılması, xəstəxanaların və məktəblərin tikilməsi. Təbii ki, bunlar baş verdi, elə 2700-ə yaxın məktəb tikildi ya təmir olundu, 500-dən çox xəstəxanalar, diagnostik mərkəzlər təmir olundu və tikildi. Yəni, bunlara vəsaitlər xərcləndi, yollar çəkildi. Amma bu yolların çəkilməsi, bu infrastrukturun yaradılması birincisi çox baha başa gəlirdi. Yəni, real qiymətindən qat-qat şişirdilmiş şəkildə həyata keçirilirdi ki, bu şişirdilmiş rəqəmlər də korrupsiyaya səbəb verirdi. Həm də keyfiyyətsiz şəkildə həyata keçirilirdi.
Və bütün bu yatırımlara baxmayaraq, ölkəyə hökumətin son açıqladığı rəqəmlərə görə yaxın 15 ildə 100 milyarddan çox vəsait qoyulub, yəni kapital qoyulub, hətta 118 milyard da səsləndirildi bir ara. Bütün bu iri vəsaitlərin qoyulmasına baxmayaraq, ölkədə keyfiyyət dəyişikliklərinə biz nail ola bilmədik, çox təəssüf ki. Yəni, Azərbaycanda məktəblər tikildi, 2700 məktəb tikildi, amma bu yaxınlarda da biz gördük ki, Azərbaycan dili dərsindən belə minlərlə, on minlərlə insan iki aldı. Yəni, təhsilin keyfiyyəti aşağı düşdü. Xəstəxanalar tikildi, çox bahalı avadanlıqlar gətirildi, amma insanlarımız müalicə üçün İrana, Türkiyəyə, Gürcüstana üst tutdular. Yəni, qoyulan vəsait keyfiyyət dəyişikliklərinə gətirib çıxartmadı. Sırf kəmiyyət dəyişikliyi üçün, vizual effekt üçün aparılmış yatırımlar indi bizə artıq yük kimi dala qayıdır. Və Azərbaycan Neft Fondunun bir çox layihələri büdcədən kənar da maliyyələşdirildiyini nəzər alaraq, bu həm Azərbaycanın öhdəliklərinin maliyyələşdirilməsidir, həm qaçqın və məcburi köçkünlər üçün hər il ayrılan vəsaitlərdir. Bakı-Oğuz-Qəbələ su kəməridir, Taxta körpü su anbarıdır. Yəni, bir çox layihələr var idi ki, büdcədən kənar Neft Fondu maliyyələşdirirdi. Və bütün bu maliyyə mənbələrinin toplandığı yer də məhz Neft Fondu və Mərkəzi Bankı idi. Son 2 ildə Mərkəzi Bankın ehtiyatları 15,8 milyarddan, yəni az qala 16 milyarddan 4 milyarda qədər endi, yəni dəfələrlə azaldı. Bu da Azərbaycan hökumətinin çox səhv siyasəti nəticəsində baş verdi ki, bir ara Azərbaycan hökuməti düşünürdü ki, problemlər keçicidir, çox qısa zamanda bunun öhdəsindən gələcəklər, neft yenidən qalxacaq və rezervləri, ehtiyatları, Mərkəzi Bankın ehtiyatları manatın saxlanmasına xərcləndi. Sonuca etibarilə nə manatı saxlaya bildilər, nə də rezervləri qoruya bildilər, ehtiyatları qoruya bildilər və Mərkəzi Bankın ehtiyatı az qala 4 dəfə aşağı düşdü. Neft fonduna gəldikdə isə, neft fondunda təqribən 31-32 milyard dollara yaxın vəsait bugün də var. Amma bu vəsaitin tamamı likvid deyil, yəni nəqdləşdirilmiş vəsait deyil. Bu vəsaitin içində qızılda saxlanan təqribən 30 tona yaxın Azərbaycanda, Azərbaycan Neft Fondunun qızıl ehtiyatı var. Bu qızılda saxlanan vəsait var, daşınmaz əmlakda saxlanan vəsait var. Dünya ölkələrinin qiymət və şirkətlərinin çox yüksək dayanıqlı olan dövlət borc kağızlarında saxladığı vəsait var. Yəni, Neft Fondunda olan vəsaitin tamamı belə likvid deyil. Yəni, bugün Azərbaycan hökuməti obrazı desək, o vəsaiti götürüb xərcləmək istəsə, onu bacarmayacaq. Çünki vəsaitin böyük bir hissəsi, dediyim kimi, nəqdləşdirilmiş şəkildə saxlanılmır. Azərbaycanın yəni ehtiyacları o qədər çoxaldı ki, son dövrlərdə. Azərbaycan artıq öz ehtiyaclarını tək neft fondundan ayrılmış vəsaitlər hesabını ödəyə bilmir. Məhz buna görə borclanma sürətləndi, məhz buna görə iri beynəlxalq maliyyə institutları ilə ciddi danışıqlar aparılır ki, bu borclanma hesabına ən azı indiki dövrdə, yaxın bir ildə, iki ildə yaranacaq problemlər həll olunsun. Amma bu da problemlərin həlli yolu deyil. Çünki Azərbaycanda borcların qaytarılmasının ən pis və pik dövrü, intensiv dövrü təqribən 2020-ci ildən sonraki dövrə düşür. O dövrdə isə Azərbaycanın gəlirləri, hətta neftin qiymətləri yüksəlsə belə, kifayət qədər azalmış olacaq. Çünki neft hasilatı azalacaq. Azərbaycandakı bugünkü neft hasilatından... Amma Şahdəniz qaz layihəsinə belə deyirlər, ümidlidirlər. Və çox təəssüf ki, belə bir mif yaradılıb cəmiyyətdə. Azərbaycan Şahdəniz 2 layihəsinə, Cənub qaz layihəsinə təqribən 18-20 milyard dollar pul xərcləməlidir yaxın 2-3 ildə. Bu vəsaitin bir hissəsi də artıq xərclənir. Amma bir anlıq təsəvvür edək ki, 10 milyard kub metr qazı biz çıxartdıq, Avropa bazarlarında satdıq. O dövrdə Beynəlxalq Energetika İnstitutlarının verdiyi proqnoza görə qazın hər 1000 kub metri ən yaxşı halda 200-230 dollar civarında olacaq. Yəni 10 milyard kub metr qazın tamamının dəyəri təqribən 2,3 milyard dollar olacaq. Və Azərbaycan bu layihədə tək deyil. Kifayət qədər böyük payçılar var. Azərbaycan Şahdəniz 2-də cəmi 20% paya malikdir. Yəni, bu 23 milyardın 20%-i Azərbaycan 2,3 milyardın. 2,3 milyardın bəli, onun 20%-i. Burada başqa qazanç mənbələri də var, amma xərc mənbələri də var. TANAP-da 57%-ə Azərbaycan sahibdir. TAP layihəsində 20%-ə sahibdir. Yəni, bütün bu layihələrdə qazanılan gəlir, o layihəyə xərclənəcək. 18-20 milyard vəsaiti illərlə geri dönüşü üçün çalışılacaq. Yəni, bu vəsait illərlə geri dönəcək və həmin layihələrin həyata keçirilməsi üçün borc da alınsa, hansı ki artıq alınıb, məsələn, Avropa Bankı ilə TAP layihəsinin həyata keçirilməsi üçün 2 milyard dollara yaxın, yəni 1,7 milyard avroluq müqavilə bağlanıb və onun da faizini nəzərə alsaq, yəni qazancımızın bir hissəsini o borcların
ödənilməsinə və faizlərin ödənilməsinə xərcləyəcək. Yəni qaza ümid etmək əslində absurddur və heç bir ümid olmayacaq. Qazdan ciddi gəlir olmayacaq və indiki rəqəmlər belə qalsa belə, yəni indiki qiymətlər belə qalsa, qazdan qalan gəlir kifayət qədər cüzi səviyyələrdə, az səviyyələrdə olacaq və Azərbaycan kimi ölkəni dolandıra bilməyəcək. Və neftdən gəlin gəlirlərində kifayət qədər sürətlə azaldığını nəzərə alsaq, təqribi hesablamalara görə 2 dəfəyə yaxın hasilatımız 20-ci ilə qədər azalacaq. Yəni, bu hasilatın azalması, qiymətin artması baş versə belə Azərbaycana kifayət qədər böyük neft pullarının gəlməsinə mane olacaq təbii ki. Natiq bəy, siz də bilirsiniz ki, bir çoxları bilir ki, neft ölkələrində adətən neft pullarına dəyilmir, onlar bir gələcək nəsillər üçün saxlanılır. Amma Azərbaycanda deyəsən əksinədir, biz gələcək nəsillərə bu qədər neft pulunun illər ərzində gəlməsinə baxmayaraq, bu gələcək nəsillərə borc qoyub gedirik, eləmi? Əlbəttə, çünki kökündən yanlış iqtisadi və siyasi siyasət aparıldığına görə son illərdə Azərbaycanda böyük neft pulları demək olar ki, boşuna xərcləndi. Təbii ki, buna etiraz edənlər də tapılacaq ki, bayaq özüm də qeyd elədim, infrastruktur layihələri oldu. Heç kim bunu inkar eləmir. Azərbaycan 2000-ci illərin Azərbaycanı deyil. Böyük infrastruktur layihələri həyata keçirildi, yollar da çəkildi. Amma keyfiyyət dəyişikliklərindən nail olmamamızdan əlavə, Azərbaycan özü özünü təmin edəcək sahələrin inkişafına da göz yumdu, çox təəssüf ki. Hökumət çox böyük tənbəl örgəndi. Hökumət ona görə tənbəl örgəndi ki, 2003-cü, 2004-cü ildən sonra böyük neft pulları gələndə Azərbaycanın büdcəsi 2 milyard, 3 milyard dollar idi cəmi o zaman və həmin illər Azərbaycana 4-5 milyard pul gəlirdi. Və hökumət düşünürdü ki, bizim xərclərimizi kifayət qədər ödəyəcək qədər neft pulu varsa, digər sahələrin inkişafına barmaq arası yanaşıldı və bugün biz onun acılarını dadırıq. Əslində, bugün baş verənlər həmin dövrün aparılan səhv siyasətinin nəticəsidir. Bir çox ölkələrdə, məsələn, ən yaxşı model dünyada Norveç modeli sayılır. Norveç modelində hökumətə neft gəlirlərinin 4%-dən artığına xərcləməyə icazə verilmir. Bir qadağa var, qanun şəklində bir qadağa var. Bütün neft fondunun tamamının 4%-i deyil. İl ərzində qazanılan vəsaitin cəmi 4%-ini Norveç xərcləyə bilər. Neft fondunda təqribən 890 milyard dollara yaxın Norveç neft fondunda bugün vəsait yığılıb. Və bu, hətta neft fondu da adlanmır artıq. Neft fondunun adını dəyişdirib, təqaüd və gələcək nəsillərə dəstək fondu qoyublar. Və bugün Norveç... Yəni, hamı gözünü çəksin gələcək üçün. Əlbəttə, yəni Norveç, xoşbəxt Norveç təqaüdçülərini bugün biz dünyanın müxtəlif hava limanlarında dincələrkən göründə bu onun nəticəsidir. Həmin o neft fondundan, yaranmış vəsaitdən gələn gəlirlərin nəticəsidir ki, Norveçdə Norveç vətəndaşlarına ən minimum təqaüd təqribən 3.500-4.000 dollara yaxındır. Və hətta 8.000, 10.000, 12.000 dollara yaxın vəsait alan təqaüdçülər də var. Yəni, bu gələcəyə və artıq işləmək qabiliyyətini itirmiş və yaxud da yaşını doldurmuş insanlara hədəflənmiş bir layihə idi və çox uğurla da həyata keçirdi. Azərbaycanda neft fondu yaradılarkən illik qazancın ən azı 25%-ini gələcək nəsillərə saxlamaq haqqında bir qərar var idi. Yəni, ən azı qazanılan, obrazı desək, 100 dollar qazanırıqsa bir ildə neftdən, bunun ancaq 75 dollarını xərcləməli idi, 25 dollarını gələcək nəsillərə saxlamalı idi. İlkin illərdə müəyyən qədər buna əməl olundu. Amma son 4 ildə demək olar ki, buna əməl olunmur. Hətta 2015-2016-cı ildə neft fondu qazancından qat-qat artıq xərcləyəcək. Məsələn, bu il neft fondunun büdcəsi, büdcədən qazancı daha doğrusu, manat ekvivalentində ortalama 6 milyard manata yaxın gözlənilir. Amma xərcləmə hissələrinə baxdıqda 8,7 milyard xərcləyəcək. Yəni, qazandığından artıq 2,7 milyard artıq xərcləməyi bir büdcəsi qəbul olunub neft fondunun. Yəni, söhbət ondan gedir ki, hökumətin bacarıqsızlığı bugünə qədər olan işlərin keyfiyyətsizliyi ona gətirdi, çıxartdı ki, biz nəinki dünənimizi və bugünümüzü yedik, bitirdik. Artıq gələcəyimizi də yeyib bitirməklə məşğuluq. Çünki gələcəkdə yaranacaq problemləri həlli üçün, islahatlar aparmaq üçün çox böyük vəsaitə ehtiyac yaranacaq. Çünki islahat özü özlüyündə ciddi vəsait tələb eləyən bir layihələrdir. Azərbaycanda mütləq və mütləq gələcəkdə islahatlar qaçılmaz olacaq. Və o islahatları həyata keçirmək üçün vəsaitin çatışmamazlığı ilə biz qarşı-qarşıya qalacaq. Bir tərəfdən hökumət borclanmaya gedir.
bayaqlarım sadaladınız layihələr üçün və bir tərəfdən də hökumət özü kreditlər verir başqa bir ölkələrə və bu da bilirsiniz ki, xeyli müzakirə mövzusudur. Azərbaycan nə qazanacaq bu kreditlərdən? Söhbət Montenegro'ya verilən kreditlər. Bəli, bir tək Montenegro deyil, Azərbaycan bugünə qədər Serbiyaya da, Gürcüstana da, digər ölkələrə də kreditlər ayırıb. Burada sırf iqtisadi məsələləri kənara atmaq lazımdır, həmən. Çünki verilən kreditlər ancaq müəyyən siyasi və yaxud da imic layihələri üçün xərclənən kreditlərdir. Bu nöqtəyi nəzərdən, məsələn, Gürcüstana ayrılan krediti mən şəxsən iqtisadçı olaraq anlayıram. Çünki Gürcüstana ayrılan kreditlər Azərbaycanın Avropaya çıxışını təmin etmək üçün ayrılan kreditlərdir. Gürcüstan bizi Avropa ilə bağlayan, dünya bazarları ilə bağlayan, özümüzün dənizə çıxışımız olmadığına görə yeganə sərfəli və yaxın məkandır. Ona görə də Azərbaycan, məsələn, Qarsa Xalqala ki, Bakı Dəmir Yolu layihəsi çərçivəsində Gürcüstana faizsiz kredit verdi. Yəni, 20 illik kreditdir, 0 faizlə və birinci 10 ili ümumiyyətlə kredit geri qaytarılmır, sonraki 10 ildə sırf kreditin özü geri qayıdacaq. Yəni, bunu anlaşmaq olar, çünki Dəmir Yolu Azərbaycanın önəm verdiyi layihə idi və hökumət bu addımı atdı. Amma bəzi ölkələr var ki, orada kreditlərin və yatırımların olması ya imic layihələrinə xidmət eləyir, ya da müəyyən siyasi məsələlərin həllində yardımcı olmaq üçün edilir. Hər hansı bir parkların salınmasına, heykəllərin qoyulmasına xidmət edir. Yəni, bu anlaşılan deyil. Montenegro məsələsinə gəldikdə isə, halbuki bu xəbər çıxdıqdan sonra rəsmi təqsib də gəlib ki, hələlik belə bir şey düşünmürük. Amma orada o hələlik sözü artıq insanda bir fikir formalaşdırır ki, deməli belə bir şey ola bilər. Montenegro'da SOCAR'ın... Amma özünüz də dediyiniz kimi bu ilk deyil, bundan əvvəl də olub. Ölkələrdə olub. Montenegro'da SOCAR'ın maliyyələşdirdiyi böyük kurort şəhəri tikilir. Mən biraz araşdırdım və belə məlum oldu ki, o tikiləcək körpü o kurort şəhərciyinə, ora getmək üçün ən qısa və ən rahat yolu təmin olunması üçün nəzərdə tutulub. Belə çıxır ki, özlərinə kurort tikirlər, kurorda çatmaq üçünsə və yol tikirlər, körpü tikirlər və özlərinə lazım olacaq investisiyalara yönələn vəsaitdir. Əslində, o vəsaitlərin geri qayıdışı çox problemlidir. Nə mənada? Mən demirəm ki, Montenegro o pulu qaytarmayacaq. Ola bilər qaytarsın, amma biz şərtləri bilmirik. Ola bilər ki, çox uzun müddətli bir müqavilə olsun, məsələn 20 illik müqavilə olsun, çox aşağı faizlə olsun və dünyada gedən dollar inflasiyasında nəzərə alsaq, 20 ildən sonra o verilmiş 175 milyon dolların özü qədər 175 milyon dollar da geri qayıtsa, alıcılıq qabiliyyəti 20 ildən sonra indikindən qat-qat aşağı səviyyədə olacaq. Məsələn, 20 il bundan öncə dünyada bəzi mal və məhsulların qiyməti ilə indikinin arasında 3-4 qat fərq var. Hələ avtomobil qiymətlərini götürdükdə 80-ci illərdə olan avtomobil qiymətləri ilə 2015-ci ildə, 2016-cı ildə olan avtomobillərin arasında yer ilə göy qədər fərq var. Yəni, bu həm də dollar inflasiyasının nəticəsidir. Yəni, bu nöqtəyi nəzərdən belə vəsaitlər, belə yatırımlar demək olar ki, ölkəyə heç bir xeyir gətirmir. Sadəcə, hökumətin və yaxud da hakim komandanın müəyyən maraqlarına və imiclərinə xidmət etmək üçün nəzərdə tutulmuş vəsaitlərdir. Naçib bəy, sonda bir sual da vermək istəyirəm sizə. Son vəziyyətlə bağlı, iqtisadi vəziyyətlə bağlı, ölkənin vəziyyəti ilə bağlı. Çünki bir xeyli bundan əvvəl böhran sözünü daha çox eşitirdik, amma artıq bu sözü işlədənlər yoxdur. Yəni, Azərbaycan artıq böhrandan çıxdı mı, yoxsa hələ böhrana doğru gedirik? Yəni, Azərbaycan böhrandan çıxdı deyən məmurların və yaxud da deputatların məntiqinə mən çox belə ciddi şübhə eləyirəm. Çünki böhrandan çıxdıqsa, hara çıxdıq? Girmişdirsə, nə vaxt girmişik böhrana? Bəs deyirdilər, ümumiyyətlə böhran yoxdur. Yəni, əgər çıxmışıqsa, indi hardayıq, indi hansı mərhələdəyik? Post böhran mərhələsindəyimi və bu nə ilə ölçülür, hansı parametrlərlə ölçülür? Ölkədə ümumdaxili məhsul 4,5% azalıb. Ölkədə problemli kreditlərin həcmi 2 dəfə artıb. Ölkədə 2 milyon 300 min nəfərin kredit borcu var və ciddi şəkildə bu borcuların geri qaytarılmasında problemlər yaranır. Ölkənin xarici iqtisadi aktivliyi kifayət qədər aşağı düşüb, təqribən 43% aşağı düşüb. Ölkənin ixracatı azalıb, idxalı azalıb. Yəni, bütün bu parametrlər ölkədə ciddi böhranlı vəziyyətin olduğunu sübut edir. Yəni, bu məmurların məntiqini ölkən böhrandan çıxıb hansı mərhələyə? Depresiya mərhələsinə mi girib? Yəni, dünyada böhrandan da daha ağır depresiya mərhələsidir. Də belə çıxır ki, bunlar sevinirlər ki, böhrandan çıxmışıq, amma daha ciddi bir şeyə, yəni depresiyaya girmişik. Çünki ölkədə indiki vəziyyəti analiz edəndə görürük ki, ölkədə ciddi depresiyaya doğru gedir. Yəni, depresiya da o deməkdir ki, iqtisadi aktivlik
Nəinki yüksək templərlə azalır, insanların gələcəyi ümidi azalır. Yəni yatırımcılar heç bir yatırım qoymaq istəmir, iş adamları heç bir yatırım qoymaq istəmir, hamı nə isə gözləyir. İndi də son zamanlar yenidən manatın dəyərdən düşməsi prosesi sürətlənib, hamı yenə də gözləyir ki, bir müddətdən sonra yenə devalvasiya olacaq və yenə də dəyərdən düşəcək. Yəni böhran yoxdur deməklə, hər şeyi, bütün problemləri gizlətməklə problemlər həll olunmur. Azərbaycan hökuməti də, Azərbaycanın bəzi məmurları da çox pis ev sahibi kimi özünü aparırlar. Bəzən çox tənbəl ev sahibləri olur ki, zibili xalçanın altına süpürürlər. Bununla da evin təmiz olduğunu düşünürlər. Bir müddət sonra zibil orada çürüyür, qoxluyur və həm xalçanı körlüyür, həm evin bu havasını körlüyür. İndi Azərbaycan məmurları da az qala o metoddan istifadə edirlər. Ölkədə olan problemləri obrazlı desək, xalçanın altına süpürüb ölkədə problemin olmadığını sübut eləməyə çalışırlar. Amma bunu deməklə problem öz-özünə həll olunmur. Problemlər yerində qalır, çürüyür və daha ciddi problemlərə gətirib çıxarır. Təşəkkürümü bildirirəm Natiq bəy. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız iqtisadçı ekspert Natiq Cəfərli idi. Biz ölkənin son iqtisadi və sosial vəziyyəti barəsində danışırdıq. Aktual veriliş burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.